Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. Nazirlər Kabineti yanında operativ qərargah koronavirusa yolxanlarla bağlı təcili məlumat yayıb. Məlumatda deyilir, ölkəmizdə son sutkada koronavirus infeksiyasına 2706 yoluxma faktı qeydə alınıb. 1937 nəfər müxtəlif xəstəxanalarda müalicəsini bitirdikdən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan 29 nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən yolxanların sayı 2256, ölənlərin sayı isə 21 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 31.020 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyən etmək üçün 15.350 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə, ara məsafəsini qorumağa və qapalı məkanlarda maska taxmağa çağırır.